Yuri Katinok deyir ki, Qarabağda vəziyyət hər an partlaya bilər. Ermənistan çətin çağırışlarla üzləşir və Rusiya ilə müttəfiqlik münasibətlərinin həqiqi dərinləşdirilməsi bir fürsətdir. Bu barədə Şuşada ağır yaralanan Svodnya portalının baş redaktoru Yuri Katinok bildirib. Bir əsr əvvəl erməni və rus xalqlarının üzləşdiyi təhdidlər bugün də aktualdır. Həqiqi dostlar çətin anlarda tanınır. Dəhşətli ssenarini dayandıran Rusiya idi və qorunub saxlanılan ərazilərə humanitar yardım göstərilir, deyə Katinok qeyd edib. O, onu da bildirib ki, hazırda imzalanmış bəyanatı yerinə yetirmək təhlükəsizliyin təminatçısı kimi sülhməramların dəstəyini almaq və hətta belə bir düşmənlə danışıqlar aparmaq lazımdır. Qarabağ tanınmamış olsa da bir dövlətdir. Hər halda heç bir şey bitməyib, vəziyyət hər an partlaya bilər. Atəşkəs çox kövrəkdir. Döyüş əməliyyatları yenidən başlaya bilər. Ermənistanın hazırlaşmaq üçün çox az vaxtı var. Məlum olan hərbi problemlərlə məşğul olmaq və iqtisadiyyatı modernləşdirmək lazımdır, deyə Katinok vurğulayıb.